Salam Texnoda izləyiciləri, xoş gördük hamınızı. Bu bizim ilk vlogumuzdur və başladıq. Deməli belə dostlar, vlog nədir qısaca özət keçim belə deyim. Vlog yəni kanalımızda olan, kanalımız haqqında sizə məlumat vermək, məsələn, bugünkü mövzumuz nə olacaq, kanalın necə fəaliyyətə başlaması və adına niyə Texnodad olması. Bugün bu iki mövzuda danışacaq və əlavə təbii ki, mövzular da olacaq. Deməli, belə, gəlin başlayıq kanalın fəaliyyətə başlamasına. Kanal necə fəaliyyətə başladı? Kanal cəmsi bir video ilə fəaliyyətə başladı. Yəni ki, bu videonu mən yüklədim, ondan sonra baxış sayı artdıqca mənə də həvəs oyandı və dedim ki, mən bu kanalı qururam. Təbii ki, o vaxtlar kanalı bir müddət adsız işlətdim, çünki ad çox fikirləşdim ad kanal üçün. Yəni, o videoda nə idi, onu da deyim. Video texnologiyaya aid bir video deyildi. Videomuz güləş, yəni ki, güləş, show xarakterli güləşlər var, WWE olsun, Impact Wrestling olsun, izləyən dostlarımız təbii ki var. Orada Jeff Hardy var idi, onun haqqında bir video yüklərdim mən kanala o vaxt və gördüm, baxış sayı artdı və gəldi 50 min, 100 min, hətta bugün 253 minə yaxın baxışı var həmin videonun. Yəni, kanalda qalıb silməmişəm videonu, xatirə olaraq qalır təbii ki, mənə çox şey qazandırdı bugün. Daxil olub baxa bilərsiniz, istəsəniz. Və bundan sonra mən artıq yəni bir müddət də keçdi, gözlədim. Çünki nə üzrə video çəkəcəyim barədə qərarsız idim, bilmədim. Məsələn, bu güləş çəkim, yəni ki, yəni fikrimdə var idi ki, Azərbaycan dilinə çevirim çəkim. Məsələn, o biraz mənə uzaq gəldi, yəni ki, fikrim olmadı elə bir şey. Və daha sonra texnologiya sayəsində yönəldim, nə tərsə dolayı yollarlansa, bir vaxt onu da danışaram və videolar çəkməyə başladım. İlk videomuz, belə deyim, texnologiya əldə olan videomuz planşet idi, səhv etmirəmsə, onun kitqata yüksəldilməsi idi. Tabon, Noton.1 planşetinin. Və orada baxışlar gəldi, həmçin mən onun adını ingiliscə yazırdım deyə, xarici izləyicilərimiz irad tuturdu ki, bəs niyə ingiliscə yazırsan adını? Adını ingiliscə yazırsan, heç olmasa ingilis dilində danış. Ondan sonra irad tuturdu mənə. Neyse, mən bir neçə video elə getdi ingilis dilində, yəni adı. Və bir müddət sonra artıq dedim ki, yəni, Azərbaycan dilinə çevirin. Niyə Azərbaycanda da, yəni bizim ölkədə də bu üzrə məhz Azərbaycan dilində, yəni sırf Azərbaycan dilində olsun bu sahə üzrə. Ona görə mən də videoların hamısını Azərbaycan dilinə çevirdim. Çünki bir çox dostlarım var, yəni ətrafımdakı dostlarımı nəzərdə tuturam, deyir ki, yəni, ingilis dilində çək, baxış çox gəlsin, çox pul qazan. Təbii ki, burada qazanc da insana lazımdır, o öz yerində, amma yəni ki, mən hələ o qədər də qazancı, belə deyim, ön planda saxlamıram. Əsas məqsəd mənim burada öz məqsədimə çatmalıdır. Məqsədim isə, məsələn, bizim ölkədə, deyək ki, Texnodadın və ya digər kanalların da, həmçinin Texnodadla yanaşıq digər dost kanallar deyim də, dost kanalların da yüksəyə qalxması və bu sahə üzrə bizim ölkəndə bir çox yerlərdə deyim, tanınması. Yəni, axtarış verəndə kasadlıq olmasın. Çünki görürük, bir çox məsələn, axtarış verib, xaricilərdə daha çoxdur, bizdə çox azdır, həqiqətən çox azdır. Yəni, mən məsələn, baxıb xaricilərdən öyrənim çox vaxt sizə təqdim elədiklərimi. Təbii ki, onlar bizdən daha da yaxşı bilirlər. İnşallah, mən də yavaş-yavaş oradan öyrəndikcə sizlərə təqdim eləməyə çalışıram. Və kanalımızın fəaliyyətini deyirdim. Hə, elə o bir videodan başladı kanalımızın fəaliyyəti və bugünə qədər də davam eləyir fəaliyyətimiz. Təbii ki, sizin sahənizdə davam eləyir fəaliyyətimiz. Göstərdiyiniz dəstəyə, marağa görə hər birinizə təşəkkür edirəm. Bugün kanalımız artıq 2200-ə yaxın abunəçisi var. Hər birinizə təşəkkürümü bildirəm. Yəni, mənim dəstəklədiyinizdən dolayı, yəni Texnodada göstərdiyiniz maraqdan dolayı. Və kanalımız hala bir müddət təbii ki, adsız işlədi dediyim kimi. Biraz beynim qarışdı, bilmədim nə söz dedim.
Və bu müddətdə çəkdiyim videolar, pulsuz internetə aid olan videolar var ki, 2 video, Opera aid olan və Finch aid olan videolar var ki, 4 kanal onu öz adından təqdim edib, paylaşıb. Bu heç bir halda düz deyil. Çünki mən bu videonu mən çəkmişəm, ən azından çəkdiyimin də əziyyətin bəhrəsini mən görmək istəyirəm. Düzdür, baxış sayı yəni təkcə məndə çoxdur. Girib arada fərqi yəni baxsaz həmin kanallarla arada fərq çox böyükdür. Məsələn, deyək ki, Finch-də məndə 18.000 gəlmişdirsə, onda hələ 103-102 gəlmişdir. Yəni bununla heç bir mənası yoxdur onsuz da. Görüb əgər öyrənirsənsə, özün çək, öyrət. Əgər məqsəd öyrətmək isə təbii ki. Yəni kanalda gördüyünüz istənilən videonu özünüz çəkib qoya bilərsiniz. Bunu lap mən məsələn paylaşıram. 5 dəqiqə sonra siz baxıb deyək ki, kanal işlədən dostlarımıza verirəm. Baxıb bəyənirsiniz, düzdür. Yəni fikirləşməyin ki, mən indi bunu götürüb belə deyim, paylaşsam, yəni məsələn Texnodatdakı işlədən deyəcək ki, məndən baxdı, götürdü. Elə bir şey əsla yoxdur. Onda digər kanallar da elədirsin, məsələn xaricilər elədirsin də. Onlar da bir-birlərinə kim baxırlar, məlumat topladıqca elə öz kanalı üçün paylaşırlar izləyiciləri üçün. Deməli belə, və gəlin keçək ad söhbətinə, yəni ki, niyə adı Texnodat oldu kanalımızın? Mən bu adı tapana qədər çox fikirləşdim. İndi bəlkə bir çox anıq, yəni Texnodat və nə addır ki? Təbii ki, yəni Texnodat belə biraz qəribə gəlir. Yəni ki, ola bilər ilk dəfə eşidən vaxtlarda qulağa yatmayan bir söz ola bilər. Çünki mən dostlarıma dedim ki, mən kanal adım Texnodat qoymaq istəyirəm, belə deyirlər, Texnodat deyilər, belə şeydir. Yox, təbii ki, burada məqsəd var ki, adı Texnodatdır. Və həmçinin sloganı var, texnoloji reseptlər qarşıdır. Təbii ki, bu Texnodatın adını əsasən belədir. Çünki burada Texnodatda texnologiyanın, belə deyim də, İnşallah gələcəkdə təbii ki, texnologiyanın bütün sahələrinə çalışacaq ki, belə deyim, toxunaq, yəni sizlərlə paylaşaq. Yalnız bugün düzdür, yəni ki, bugün Texnodat çox vaxt Android-a aid olan bir paylaşımlar eləyir. Elə başlanıcımız Android-dən götürülüb belə deyim də. Və gələcəkdə təbii ki, bu digər platformalara da keçə bilər ki, fikrim var, keçirtmək fikrim var, yəni yalnız Android olmasın, iOS olsun, Windows əməliyyat sistemi olsun və digər, o vaxta qədər çox əməliyyat sistemləri çıxacaq və digər əməliyyat sistemləri, həmçin bununla yanaşı, deyək ki, bağlamaların məsələn, unboxingi, yəni qutu açılışı var səhifədə, amma azdır, təbii ki, bunu da qabağa çəkmək fikrim var, ən maraqlı olan yeri odur ki, o qutunu açma, paylaşma. Və yəni ad buna əsasən qoyulub, yəni texnologiyanın bütün belə deyim, duzunu, istiotunu, məsələn meyvəsini, tərəvəzini bir qabda belə deyim, cəmləşdirmək. Yəni mən bunu aşpaz dilində başa saldım. Bu məqsədlə ad da Texnodat olub. Belə əsas yəni ki, vlogumuzun əsas mövzuları bunlar idi dostlar. Mən düşünürəm ki, vlogu burada bitiririm. Əgər xoşunuza gəlirsə, bu vlogun davamı da gələcək və növbəti vloglarda həmçinin məni də tanıya bilərsiniz. Yəni, burada Mirzaman kimdir adlı bir vlog da ola bilər. Təbii ki, bu sizdən asılıdır. İzlədiyiniz üçün təşəkkürlər. Əgər bəyəndinizsə, dostlarınızla paylaşın. Onlar da Texnodatı tanımırlarsa, qoy onlar da Texnodatı tanısınlar. Sağ olun, dostlar.